Bakı Mariyet Tiyatrı Azərbaycan xalqının zəngin mədəni irsinin ən müxtəlif sahələrini özündə birləşdirərək poeziya, musiqi, milli geyim, naxış rəqslərimizə dair dolğun təsəvvür yaradır. Müasirlik ilə tarixi vəhdətdə təqdim edərək klassik irsdə modern axtarışları uzlaşdırır. Üzeyir bəyin musiqisinin qüdrəti teatrın səhnə tərtibatında, hər bir kuklasında, aktyorların ifa tərzində öz əksini tapır. Məhz bunun sayəsində teatrın tamaşaları dilindən və yaşından asılı olmayaraq hər bir kəs üçün maraqlıdır. Bunun bariz nümunəsi isə Fransa, Almanya, Amerika Birləşmiş Ştatları, Rusiya, Polşa kimi ölkələrdə uğurlu çıxışlardır. Bu dəfə isə Bakı Marionet Teatrının arşın bağlanan tamaşası Cenevrədə Le Salons Teatrının səhnəsində təqdim edilib. İsveçrəli teatr sevərlər əskərlə Gülçöhrənin saf məhəbbətindən bəhs edən Arşın Balalan tamaşası vasitəsilə 20-ci əsrin əvvəllərində Azərbaycanlıların həyat tərzi, dünya görüşü barədə məlumat əldə ediblər. Bakı Marionet Teatrının yaradıcısı və bədii rəhbəri, əməkdar incəsənət xadimi Tərlan Qorçunun konseptual ideyasına uyğun olaraq, Üzeyir Hacıbəylinin yaradıcılıq irsi bu teatrın repertuarının özəyini təşkil edir. Bundan başqa Cenevrədə Leyli və Məcnun tamaşasının kuklaları bu tamaşa üçün hazırlanan Azərbaycan, Gürcistan və Baltikyanı ölkələrin rəssamlarının dekorasiyaları, geyimləri, ağac üzərindəki oymalarda nümayiş olunub. Müsalə Məmmədzadə, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.